2023-cü ili Heydər Əliyev ili elan elibdi İlham Əliyev, atasının ilidir. Mən də buna sadiq qalaraq 2023-cü ili baxın, Uca Amon və Di Familia Der Diktatorin ayaqlar altındadır, harada? Tuvaletlərin qarşısında. Arxada görünən mənzərə Avropa tuvaletləridir. Bunlar necə bizlə məzələnirlər, bizi ələ salırlar. Görürsünüz, hal-hazırda Heydər Əliyevin otağından çıxan var və onun başını mundarladı. Mən də bu vəziyyətdə bu hakim ailə ilə, Əliyevlərlə, Paşayevlərlə məzələnəcəm. Çünki Azərbaycanın bəlası bir şərəfsiz, namussuz ailə hakim. 1 yanvar 2023-cü il. Bilirsiniz ki, 2023-cü ili İlham Əliyev atasının ili elan elibdi. Yəni Uca Amon. Mən bunu belə adlandırıram Heydər Əliyevi. Çünki Uca Amonun ətrafında birləşən millət vəkilləri, DTX Naziri Əli Nağıyev, Vilayət Eyvazov Daxil İşlər Naziri, Baş Prokuroru Əlmeymunu Kamran Əliyev özlərinə ağla gəlməz sərvət toplayırlar və heydərizmi təbliğ elətdirirlər. Bununla əlaqədar olaraq mən də yanvar ayının 1-dən 2023-dən başlamışam Uca Amonu təbliğ eləməyə. Və görürsünüz, 2 dənə əkili qoyuram qarşısına, deyirəm Allah sənə heç rəhmət eləməsin. Geydər Əliyev və hardadılar Avropa tuvaletlərinin qarşısında. İlham Əliyevin dediyi kimi aksiyalarımız uğurla davam edir. Görürsünüz, Avropa tuvaletləridir və hal-hazırda bir nəfər getdi Uca Amonun başını mındarlamağa. İlham Əliyev, Axtaon ilini hər həftə belə qeyd eləyəcəm. Məni çünki Əli Nağıyev də yaxşı tanıyır, Kamran Əliyev də, millət vəkillərində, Əlmeymunu baş prokurorun Kamran Əliyev də. Siz şərəfsizliyinizdən əl çəkməyin, siz həyatsızlığınızdan əl çəkməyin, mən də öz haqqımdan əl çəkməyim. Şərəfsiz, namussuz ailə. Və görürsünüz, Mehriban Əliyeva da buradadır, İlham Əliyev də, Arif Paşayev də. Və Uca Amonun üzərindən keçərək hara gedirik? Avropa tuvaletlərinə. 1 yanvar 2023, Uca Amonun ili xeyirli olsun, İlham Əliyev.